Eşki sirlerinden olan haberdar, bu sirri bu yolla etti aşikar. Ferhad öz eşkini tutarak nehan, qəmsiz görünmeye çok hatırdı can. Lakin tüstü çıxa bilsə otağdan, onun qorxusu yok otdan ocağdan. Buxarı olmayan evlerde mütləq, divarda bir yarıq açılsın gərək. Axşam kizlətsə də günəşi göylər, ulduzlar şəklində aşikar eylər. Müşkünü gizlində tutsa da ahu, yayılar ətrafa yenə xoş qoxu. Laləni qönçosi açan yaz çağı, yayınarmı közdən qəlbinin dağı. Xeyr o açılıb kələndə cana, köksündəki dağlar çıxar meydana. Ferhad da istedi çör çöple barı, gizlə də köksün o yaxan odları. Lakin her damla yaş, çəkdi her ah, xalqı qüssəsində edirdi akaq. Sevda ateşini söndürmez kamal, eşki nəhan tutmaq mahaldır mahal. Gizlədi o biler mi güneşi zerre, bir deniz sıgar mı bir damla içre. Fanusun içinde yansa da bir şem, görer şölesini kenardan alem. Qanlı yaş göz içre olar mı pünhan, al şərab şüşədə qalar mı pünhan. Gizlin saxladıqca Ferhad bu dərdi, qəlbində yanğınlar tüğyan edərdi. Az vaxtda eşq ona melekar etdi ki, səbri tükendi, taqəti bitdi. Her kim görsə onu eylerdi küman, ki bu daş mumlara dönmüş alovdan. Bir ayda Ferhadı möhnət əritdi, köydəki ay kimi büküldü qəddi. Benzedi çöhrəsi sarı laləyə, göz yaşı lalədə olan caləyə. Lalə tək köksünə çəkilən dağlar, hər fəğan çəkəndə oldu aşikar. Bir sərvə bənzəyən uça qaməti, əydi fələk kimi könül möhnəti. Bu tənək barın